Bişmiş kartof suyu içmək təkcə arıqlatmaqla qalmır, həm də bir çox sağlamlıq problemini ortadan qaldırır. Gəlin bu pərhizin detallarını və daha hansı xeyirlərinin olduğunu birlikdə öyrənək. Kartof suyu mədə narahatlıqlarına, qəbzlik probleminə, dəri xəstəliklərinə və saç tökülməsi kimi problemlərə şəfa olur. Yəni, kartof suyu arıqlatmaqla yanaşı sizi sağlam bədənlə təmin edir. Kartof suyunun zəngin lif quruluşu və yağsız olduğuna görə kilo vermədə təsirli vasitə kimi istifadə olunur. Hər hansı ciddi bir sağlamlıq probleminiz və ya allergiyanız yoxdursa, kartof suyunu istifadə edib 3 gündə 5 kilo arıqlaya bilərsiniz. Bunun üçün qaynadılmış kartofları blenderdə əzin və süzün. Tamamilə suyunun çıxdığına əmin olun. Hazırladığınız bu suyu səhərlər ac qarnına 1 stəkan için. Arıqlamaq üçün kartof suyu içdiyiniz bu mərhələdə rasionunuzdan karbohidrat və şəkərli qidaları yavaş-yavaş çıxarmağa çalışın ki, sizi daha da kökəltməsin. Ağır yeməklərdən və şəkər tozundan uzaq durun. Bol-bol tərəvəz yeməyə diqqət edin. Kartof suyu sizi arıqlamaqla yanaşı, dərinizdəki olan sınaqları, qara nöqtələri və gözaltı qaralmaları yox edər. Herpes və ağız yaralarını müalicə edər. Davamlı qəbul etdikdə xərçəng hüceylərini öldürücü təsirə malikdir. Ekzema və dəri ləkələrini aradan qaldırır, xolesterini azaldır. Videomuzu bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın. Abunə olarkən kənardakı zəng işarəsini də tıklayın ki, yeni video yüklədikdə xəbəriniz olsun. Hər zaman sağlıqla qalın.